Mənim adım Leyladır. 30 yaşım var, 2 ildir nişanlı idik, artıq toyumuza çox az qalmışdı. Hər şey qaydasında görünürdü. O, məni sevirmiş kimi davranırdı, gələcəklə bağlı planlar qururduq. Bir gün nişanlım telefonlarıma cavab vermədiyi üçün içimə qəribə bir his düşdü, sanki nəsə düzgün getmirdi. Nə üçün belə etdiyini bilmirdim. Qərara gəldim ki, yaşadığı evinə gedim. Taksi çağırıb evinə getdim. Qapıya çatanda gözümə bir cüt qadın ayaqqabısı sataşdı. Ayaqqabılar nə mənə aid idi, nə də ailəsindən birinə. Bu mənzərə içimdəki narahatlığı daha da artırdı. Çantamda evin ehtiyat açarı var idi. Əvvəllər özü vermişdi, artıq bu ev də sənin evindəyə demişdi. Yavaşca, səssizcə qapını açdım. Evə daxil olanda ürəyim yerindən çıxacaq kimi döyünürdü. Ayaq səslərini eşitdim, otaqdan gülüş səsləri gəlirdi. Ürəyim buz kəsdi. Qapını azca araladım və qorxduğum başıma gəldi. Nişanlım mənim bacımla bir yataqda idi. Təkcə söhbət etmirdilər. Daha dərin, daha ağır bir xəyanətin içindəydilər. Donub qalmışdım. Titrəyən əllərimlə telefonumu çıxarıb həmin anı videoya çəkdim. Nə edəcəyimi bilmirdim, ağlamaq, qışqırmaq, yoxsa sadəcə oradan qaçmaq. O an heç bir reaksiya vermədim. Səssizcə evi tərk etdim. Taksi ilə evə döndüm. Göz yaşlarımı saxlaya bilmirdim. Həmin videonu bəlkə də 10 dəfə izlədim, hər dəfə sanki bir bıçaq ürəyimə saplanırdı. Bacım bu hadisəni biləndən sonra evimizi tərk etdi. Bir neçə gün sonra o, heç nə olmamış kimi zəng etdi. Gülümsəyən səslə sənin üçün çox darıxmışam dedi. Mən isə sadəcə bircə cümlə dedim. Həqiqəti telefonda izlə, sonra danışarıq. Telefonun o başından bir neçə saniyəlik sükut gəldi. Sanki videonu açıb baxırdı. Sonra nəfəsi kəsildi. Təcili şəkildə zəng etdi, amma cavab vermədim. Mesajlar art-arda gəlirdi. İzah edə bilərəm. Bu, sənin düşündüyün kimi deyil. Sadəcə bir səhv idi. Amma mən artıq susurdum. Susqunluq bəzən qışqırıqdan daha sərt olur. 2 il boyunca qurduğum bütün arzular, gələcək planlarımız, ona inamım, hamısı bir anda dağıldı. Elə bil içimdəki qadın öldü, yerində isə yanan bir boşluq qaldı. Anam məni otağa qapanmış, günlərlə danışmadan oturan halda gördü. Gözlərim şişmişdi, səsim çıxmırdı. Nə yemək yeyirdim, nə də yatmaq gəlirdi içimdən. Anam dizlərimin üstünə çöküb əllərimdən tutdu. Qızım, bir nəfər sənə bu qədər acı verirsə, o sevgini heç vaxt haqq etməyib. Özünü itirmə. Bu sözlər içimdə yavaş-yavaş bir oyanış yaratdı. Qərar verdim, artıq susmayacaqdım. Onunla son dəfə üz-üzə görüşmək istədim. Həmin gün onu parkda görüşə çağırdım, ilk dəfə tanış olduğumuz yerdə. O gəldi, gözləri dolu, başı aşağı. Amma mən onun gözlərinə düz baxdım. Mən sənə hər şeyimi verdim. Güvənimi, sevgimi, xəyallarımı. Amma sən bunların hamısını bir anlıq həzzə satdın. O videodakı qadın səni əsl üzünlə göstərdi. Məni deyil, özünü itirdin sən. O danışmaq istədi, izah verməyə çalışdı. Amma artıq mənim üçün gec idi. Mən artıq onun nişanlısı deyildim, xəyanətlə bərkimiş, amma hələ də içində fırtına qopan bir qadın idim. Ağlayaraq oradan uzaqlaşdım. Hər addımımda sanki ürəyim qopur, amma bir tərəfdən də azad olurdum. Həmin günlə birlikdə içimdəki zəif qadını da dəfn etdim. Artıq yeni bir yolun başlanğıcı idi bu. O gündən sonra həyatımın səhifələri dəyişdi. Bir vaxtlar sevdiyim, hər şeyi paylaşdığım insan indi yad biri olmuşdu. Sosial şəbəkələrdən çıxdım, telefon nömrəmi dəyişdim. Özümə vaxt verdim, ağladım, yazdım, qışqırdım, sustum, amma bu susqunluğun içində get-gedə bir şey böyüyürdü, güclü bir qadın. İşə daha çox fokuslandım. Özümü inkişaf etdirmək üçün dərslərə yazıldım. Hətta uzun illər arzusunda olduğum rəsm kursuna başladım. Fırça əlimdə olanda içimdəki acını rənglərə çevirdim. Hər çəkdiyim tabloda biraz daha sağaldım. Bir gün sərgidə ilk rəsmlərimi nümayiş etdirdim. O qədər insan gəlib əsərlərimə baxdı ki, gözlərim doldu, amma bu dəfə xoşbəxtlikdən.
Həmin sərgidə bir nəfər yaxınlaşdı. Sakit, ciddi baxışlı, anlayışlı bir kişi. Adı Muraddı. Rəsmlərimin qarşısında uzun uzadı dayandı, sonra təbəssümlə dedi. Hiss olunur ki, bu rəsmlər bir ağrının içindən doğulub. Amma eyni zamanda içində ümid də var. O sözlər ürəyimə toxundu. İlk dəfə idi ki, biri acımı gözlərimə baxmadan anlaya bilirdi. Biz dost olduq. Hər gün biraz daha çox danışdıq. O, mənim hekayəmi soruşmadı, məcbur etmədi. Sadəcə yanımda oldu. Bir gün çay içərkən dedi. Bəzən həyat bizə ən ağır dərsi verir ki, özümüzü tapaq. Sən özünü tapmısan. İndi bir yol yoldaşına ehtiyacın varsa, mən buradayam. Amma əgər sadəcə dost olaraq qalmaq istəyirsənsə, yenə də buradayam. Bu dürüstlük, bu anlayış məni sarsıtdı. Çünki o, məni dəyişdirmək istəmirdi. Sadəcə olduğum kimi qəbul edirdi. Və bu, sevginin ən saf forması idi. Aylar keçdi. Muradla dostluğumuz sakit, amma dərin bir bağa çevrildi. Onunla keçirdiyim hər an əvvəlki həyatımın acı izlərini biraz daha silirdi. O, mənə güvənməyi yenidən öyrətdi. Mən gülməyi unutmuşdum, o gülüşümü qaytardı. Bir gün payız axşamı idi. Parkda ilk dəfə tanış olduğumuz sərgi yaxınlığında gəzirdik. Yarpaqlar yerə səssiz tökülürdü, hava biraz soyuq idi, amma ürəyimdə bir istilik var idi. Murad bir anda dayandı. Ciddi, amma sevgi dolu baxışlarla gözlərimin içinə baxdı. Sonra cibindən kiçik bir qutu çıxardı. İçində zərif bir üzük vardı, sadə, lakin mənalı. Sanki təmtərağa yox, dərinliyə ehtiyacımız var deyirdi. Səninlə birlikdə birgə bir gələcək qurmaq istəyirəm. Keçmişin ağrısını bölüşə-bölüşə, gələcəyin işığını bərabər yandıraq. Mənimlə evlənərsən? Gözlərim doldu. Sözlər boğazımda düyünləndi. Cavab verməyə ehtiyac yox idi. Göz yaşlarımla və təbəssümlə boynuna sarıldım. Bəli, Murad. İndi geriyə baxanda o videoya görə təşəkkür edirəm. Çünki o video həyatımın yalanla yaşandığını göstərdi. Və mən o yalandan çıxdım. Öz gerçəkliyimi tapdım. Hələ də yara izlərim var, bəzən gecələr yuxularım qarışır. Amma o qaranlığın içindən çıxmağı bacardım. Və indi bilirəm ki, qırılmaq son deyil, bəzən parçalanmaq insanı yenidən yaratmaq üçündür.